Görüşdə Azərbaycanla İsrail arasında iqtisadi əlaqələrə toxunuldu. Kənd təsərrüfatı sahəsində həyata keçiriləcək əməkdaşlığın perspektivlərlə danışıldı. İsrailin müasir texnologiyalarının Azərbaycan kənd təsərrüfatında tətbiqi ilə bağlı fikir mübadiləsi aparıldı. Odet Forer-in səfərin kənd təsərrüfatı sahəsində əməkdaşlığın genişləndirilməsi işinə töhfə verəcəyinə əminliyi ifadə olundu. Dövlətimizin başçısı müasir dövrdə ərzaq təhlükəsinin bütün ölkələr, o cümlədən Azərbaycan üçün də prioritet məsələ olduğunu qeyd edərək, ölkəmizdə kənd təsərrüfatının inkişaf sahəsində görülən işlərdən danışdı. Prezident İlham Əliyev yerli kənd təsərrüfatı istehsalının və ixracın əhəmiyyətli dərəcədə artdığını vurğuladı. Eyni zamanda, idxaldan asıllığın maksimum dərəcədə azaldılması istiqamətində də işlərin həyata keçirildiyini dedi. Erməni işğalına nazad edilmiş ərazilərdə görülən işlərdən danışan dövlətimizin başçısı bu torpaq arda daha çox kənd təsərrüfatı layihələrinin həyata keçirilməsinə başlanıldığını və artıq müəyyən nəticələrin əldə edildiyini bildirdi. İşğal dövründə ermənlərin ərazilərimizdə ekoloji soyqurum törətdiyini vurğulayan prezident İlham Əliyev xüsusilə bunun nəticəsində bu yerlərin su mənbələrindən məhrum olunduğunu Buna görə hazırda həmin ərazilərdə su mənbələrinin bərpası və irrigasiya sistemi ilə bağlı geniş miqyaslı işlər planlaşdırıldığını qeyd etdi. Odetforrürkənd er, təsərrüfat sayəsində ölkələrimizin müvafiq qurumları arasında yaxşı əməkdaşlığın mövcud olduğunu dedi. Bakıda keçiriləcək Caspian Agro 2022 beynəlxalq kənd təsərrüfat sərgisinin əhəmiyyətini qeyd etdi. Və eyni zamanda Azərbaycan İsrail kən təsərrüfatı biznes forumunda iştirak etmək üçün onunla birlikdə İsraildə xeyli sayıda şirkətin nümayəndələrinin də gəldiyini məmnunluqla bildirdi. İsrailin kən təsərrüfat sahəsində yaxşı təcrübəsinin olduğunu qeyd edən nazir bu təcrübənin Azərbaycanın həmkarları ilə bölüşməsindən məmnunluğunu ifadə etdi. O detforer bildirdi ki, Azərbaycanda əldə edilən inkişafın böyük imkanlar yaratdığı nəzərə alınaraq, Qarabağ regionunda da əməkdaşlıq üçün yaxşı potensial var.